Bəli, neçə olmaq, gecəsini gündüzünə qatmaq. Günlərlə ailədən, doğmalardan uzaq qalmaq deməkdir. Amma çəkdiyin zəhmətin nəticəsi olaraq, ölkənin inkişafında sənin də kiçik payının olduğunu görmək ayrı qürur hissi verir insana. Sərvər Abdullayevin süjeti. Çox şadam ki, mən bizim görkəmli neftçilərimizlə bir yerdə işləmişəm. Əfsanəvi neftçi Qurban, Qurban Abbasov, bax bu nəhəng kran gəmisi onun adını daşıyır. Onunla birlikdə işləmişəm. O çox prinsipial mövqe olan, çox bilikli, peşəkar və cəsarətli adam idi. Belə adamla sadəcə olaraq təmasda olmaq, bir yerdə işləmək və biz müntəzəm olaraq Dövlət Neft Şirkətinin şurasında görüşürdük, məsələləri müzakirə edirdik, böyük təcrübədir. Söz düşmüşkən deyə bilərəm ki, hesab edirəm ki, dünyada neftçi Qurban bir nömrəli neftçi sayılmalıdır. Eyni zamanda Xoşbəxt Yusufzadə ilə bizim əfsanəvi neftçi geoloqla birlikdə işləmişik və bizim iş otaqlarımız da yan-bayan idi və Dövlət Neft Şirkətinin köhnə binasında bizim ikimizə bir qəbul otağımız var idi. Ona görə hər gün görüşürdük və bugün də görüşürük və şadam ki, Xoşbəxt müəllim bugünkü mərasimdə iştirak edir və bizimlə birlikdə bu düyməyə basıb. Çünki Abşeron yatağının işlənməsində onun çox böyük rolu var. Əlbəttə, Azərbaycan Dövlət Neft Şirkətinin vitse-prezidenti kimi çalışdığı 9 ildə əldə etdiyi təcrübədir ki, ölkə başçısı həmişə neftçilərə xüsusi həssaslıqla yanaşır. Azərbaycan adının dünya neft tarixinə birinci kimi yazılan gündən ötən 200 ilə yaxın müddət ərzində Azərbaycan neft sənayesi böyük inkişaf yolu keçdi. 1846-cı ildə ilk dəfə olaraq dünyada sənaye üsulu ilə neft məhz bu quyudan çıxarıldı. Növbəti illərdə isə Azərbaycanda neft quyularının davamlı fontan vurması bütün dünyanın diqqətini məhz Azərbaycan sahillərinə yönəltdi. Bugün Xəzərin dərin sularından qara qızılı üzə çıxaran neftçilərimizin əməyi şərəfli olduğu kimi həm də çətin və məsuliyyətlidir. Bu baxımdan Xəzər neftçilərinin, o cümlədən neft daşlarında çalışanların əfsanəsi ayrıca bir tarixdir. Bakı və onun ətrafı yer kürəsinin elə bölgələrindəndir ki, burada çıxarılan neft hələ qədim zamanlardan bəri istifadə olunurdu. Bir sıra analitiklər də hesab edirlər ki, neft amili elə hər iki dünya müharibəsinin başlıca səbəblərindən idi. Dəniz sularında neft çıxarma əməliyyatlarında iştirak edənlərlə bərabər 20 sentyabr neft-qaz sənayesi işçilərinin peşə bayramını geoloqlar da qeyd edir. Düşündüm ki, bir sıra yerli və xarici layihələrdə əməyi olan qadın geoloqu siz də tanımalısınız. Qəhrəmanım təvazökarlığına sığınıb, bu uğurlarını kiçik hesab edir. Mühəndis geoloq, geoloq, indi isə Sokar AGŞ-nin geoloqiya şöbəsinin müdiri kimi fəaliyyət göstərir. Ümid yatağında ən dərin quyunun qazılması, günəşli yatağında 5 horizontun açılması, neft hasilatının 3 dəfəyə qədər artmasına səbəb olan Qərbi Abşeron yatağında reallaşdırılan layihələrdə də rolu olan müsahibim 20 ildir çalışdığı sahənin vurğunudur. Bu peşə nə qədər çətin və ağır, dözümlülük tələb edən bir sahə olsa da, neftçilərimizlə çiyin-çiyinə çalışan Azərbaycan qadınları da var. Məhz bu aspektdən yanaşanda geoloqların əməyini də xüsusi qeyd etmək lazımdır. Müsahibimiz isə geoloq xanım Sevinç Qasımovadır. Sevinç xanım, geoloqlar neft sənayemizdə hansı rola malikdir? Bəli, geoloqların neft sənayesində rolu çox böyükdür. Geoloji geofiziki tədqiqat işlərinin aparılmasında, yeni yataqların kəşf edilməsində geoloqların çox böyük rolu var. Həmçinin də, yəni ki, hal-hazırda istismarda olan yataqlarda yenidən neft hasilatının artırılmasında geoloqların çox böyük, şərəfli və danılmaz bir rolu var. Sevinc Qasımova bu peşənin Möcüzələr Adası filminin Məryəm obrazından ilhamlanaraq sevdiyini deyir. Sevinc xanım, bəs əsl neftçi necə olmalıdır? Əsl neftçi, yəni ki, şücayətli olmalıdır. Məsələn, Bakı küləklər şəhəridir, hal-hazırda da yenə külək var. Amma qazma sənayesində, hal-hazırda mən işlədiyimə görə qazma geoloqu, külək bizə çox maneçilik eləyir. Yəni ki, biz neftçi olaraq küləkdən də qorxmuruq, heç bir çətinliklərdən qorxmayaraq işimizi davam eləyirik. Yəni ki, mərd olmalıdır, qorxmaz olmalıdır və hal-hazırdakı zamanın tələbini tutaraq, deməli, yenilikçi olmalıdır.
Yəni ki, yeni texnologiyaları bilməlidir və öyrənməlidir. Mən vətənpərvər olmalıdır. Və sizə bir mən misal çəkim ki, mən Amerikadaydım, Houstonda. Deməli, orada dedilər ki, ilk dəfə neft çıxıb Amerikada. Mən də deyirəm ki, xeyr, Azərbaycanda çıxıb sənaye üsulu ilə neft. Deyir ki, yox. Və mən mübahisə elədim onlarla, hətta götürdüm internetdən, onu tapdım, o kadrı çıxartdım onlara ki, ilk dəfə Azərbaycanda sənaye üsulu ilə deməli, neft çıxıb. Hal-hazırda bizim arxamızda olan Bibi Heybət quyusundan, neft quyusundan və səhərsi günü mən onlarla mübahisə elədim və məcbur elədim. Səhərsi günü prezentasiyada dəyişdilər və orada qoydular ki, ilk dəfə neft Azərbaycanda çıxıb sənaye üsulu ilə. Yəni, bu da qürur verici bir haldır ki, ilk dəfə sənaye üsulu ilə neft Azərbaycanda çıxıb, amma biz bunu işıqlandırmalıyıq. Yəni, bilməyənlərə də hamıya sübut eləməliyik ki, bəli, bizim tariximiz var. Neftçi peşəsinin çətinliklərinə baxmayaraq, son illər bu sahədə çalışan qadınların sayı artmaqdadır. Qadınlar yalnız geologiya şöbəsində deyil, eləcə də digər dəstək verici funksiyalarda da kifayət qədər təmsil olunurlar. Ən çox təmsil olunan sahələrdən biri bizdə insan kapitalı bölməsidir. Eləcə də daha sonra isə qadınlar maliyyə bölməsində, hüquq bölməsində və digər dəstək verici funksiyalarda təmsil olunurlar. Bax belə, sənayeləşmə və hərbi texnologiyanın davamlı tərəqqisi ilə əvəz olunmaz xammala çevrilən neft və bu sənayedə 100 illərdir xüsusi payı olan Azərbaycan neftçisindən danışdıq. Əlbəttə, bu boyda tarixi və dərin peşəni yaşamadan, çalışmadan və duymadan sadəcə haqqında danışmaqla bitirmək mümkün deyil. Bayramınız mübarək, qara qızılı ağ günə çıxaran zəhmətkeşlər. Əgər biz tarixə baxsaq, görərik ki, o vaxt Azərbaycanda çıxarılan neft Azərbaycan xalqının maraqlarına xidmət etmir. Çünki Çar Rusiyası dövründə varlılar varlanırdı, amma kasıblar daha da ağır vəziyyətə düşürdü və insanların əməyi çox ağır idi. Bugün neftçilər də görürlər ki, onların əməyi Azərbaycan xalqının maraqlarına xidmət edir və bu onlar üçün də çox önəmlidir, çünki onlar bilirlər ki, bugün və bundan sonra ölkəmizin həm siyasi, həm iqtisadi nailiyyətləri böyük dərəcədə neft-qaz amilinə söykənir. Belə olan halda bu onları daha da ruhlandırır.